3 sot torpaq sahəsində məktəbə, bağçaya yaxın məsafədə kupçalı 6 qaraj, 4 otaq həyət evi satılır. Sənəd həm evin, həm torpağındır. Qarajla birlikdə həyətə bir neçə maşın rahatlıqla daxil olur. Aşağıda əlavə yardımçı otaqları da var. Ağac və gül əkmək üçün yer də saxlanılıb. Yerləşmə yeri Sabunçu rayon Savalan qəsəbəsidir. Məktəbə və bağçaya da yaxın məsafədədir. Həyət qapısı jalüz qapıdır. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3,20-dir. Sağda mətbəx, pəncərəsi həyətə baxır. Bir otaq. Dəhlizin sonunda sağda ikinci yataq otağı, solda üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə və girişdə solda isə qonaq otağı. Evin qiyməti 129 min manat, sənəd kupçadır, yerləşmə yeri Savalan qəsəbəsidir.